Prezident, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyev iyun 26-sında Silahlı Qüvvələr Günü münasibəti ilə Gülüstan Sarayında Azərbaycan ordusunun rəhbər və şəxsiyyətinin bir qrupu ilə görüşüb. Salam, cənab zabitlər. Salam. Əyləşin. Əziz hərbçilər, mən sizi və bütün Azərbaycan xalqını Silahlı Qüvvələr Günü münasibəti ilə ürəkdən təbrik edirəm. Xahiş edirəm ki, görüşümüzün əvvəlində vətən müharibəsində həlak olmuş qəhrəman şəhidlərimizin əziz xatirəsini bir dəqiqəlik sükutla yad edək. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Əyləşin. Biz şəhidlərimizin qisasını döyüş meydanında aldıq. Dəfələrlə demişdim ki, bizim şəhidlərimizin qanı yerdə qalmayacaq. Belə də oldu. İkinci Qarabağ müharibəsi Azərbaycanın tam qələbəsi ilə nəticələndi. 26 iyun Silahlı Qüvvələr günüdür. Bu günü biz hər il təntənə ilə qeyd edirdik. Müxtəlif tədbirlər keçirilirdi. Hər il 26 iyun tarixində hərbçilərlə görüşlər əsnasında mən deyirdim ki, gün gələcək, biz öz doğma torpağımıza qayıdacağıq, ərazi bütövlüyümüzü bərpa edəcəyik. Deyirdim ki, əgər danışıqlar yolu ilə bu mümkün olmayacaqsa, hərbi yolla bu məsələni həll edəcək. Belə də oldu. Uzun illər davam edən danışıqlar heç bir nəticə vermədi və Azərbaycan öz ərazi bütövlüyünü, tarixi ədaləti, beynəlxalq hüququ döyüş meydanında təmin etmişdir. Hər il bu bayram gününü qeyd edərkən biz özümüzə söz verirdik ki, nəyin baxasına olursa olsun, doğma torpaqlarımızı işğalçılardan azad edəcəyik. Bugün qürur hissi ilə deyə bilərəm ki, biz Silahlı Qüvvələr gününü müzəffər ordu kimi, qalib xalq kimi qeyd edirik. Bu tarixi nailiyyətdir. Azərbaycan xalqının çox əsirlik tarixində buna bənzər parlaq zəfər olmamışdır. Biz bütün gücümüzü səfərbər edib, düşmənə sarsıdıcı zərbələr endirib, düşməni məqlub etdik, tarixi ədaləti bərpa etdik və ölkəmizin ərazi bütövlüyünü bərpa etdik. Biz bu günü yaxınlaşdırmaq üçün hazırlaşırdıq. Və dəfələrlə mən öz çıxışlarımda demişdim ki, hər gün biz bu günü yaxınlaşdırmalıyıq və yaxınlaşdırırdıq. Və əlbəttə ki, görəndə ki, dünyada beynəlxalq hüquq, norma və prinsipləri köbudcasına pozulur. Aparıcı beynəlxalq təşkilatların qərar və qətnamələrinə məhəl qoyulmur. İşğalçı Ermənistan daha da azğınlaşır. Bizim torpağımızdan çıxmaq istəmir. Əlbəttə ki, biz daha ciddi hazırlaşmalıydıq. Bu hazırlıq hər tərəfli olmalıydı və bu hazırlıq işlərinə biz vahid konsepsiya çərçivəsində yaxınlaşırdıq və bunu müəyyən edirdik. Əlbəttə ki, birinci Qarabağ müharibəsi bizim üçün böyük faciə idi, milli faciə idi. Eyni zamanda bu böyük humanitar fəlakətə gətirib çıxardı, çünki o vaxt Azərbaycan əhalisinin sayı 8 milyon idi, onlardan 1 milyonu qaçqın və məcburi köçkün vəziyyətində yaşamalı olmuşdur. Bizim demək olar ki, iqtisadiyyatımız tamamilə dağıdılmışdır. Sənaye potensialı məhv edilmişdir, iqtisadi
inkişaf haqqında söhbət belə getmirdi və bu böyük humanitar fəlakət əlbəttə ki, ölkəmizi uçurum kənarına qoymuşdur. Azərbaycan xalqı o ağır günlərdə müdriklik göstərərək Heydər Əliyevə üst tutdu, onu hakimiyyətə dəvət etdi və onu hakimiyyətə gələndən sonra Azərbaycanda işlər müsbət istiqamətdə getməyə başlamışdır. O cümlədən ordu quruculuğu sahəsində böyük islahatlar aparılmışdır və nizami ordu quruculuğu məhz o illərdən başlamışdır. Bizim hazırlığımız hər tərəfli olmalıydı, bir də bunu demək istəyirəm. Çünki biz ilk növbədə beynəlxalq müstəvidə uğur qazanmalıydıq və buna nail olduq. Son illər ərzində aparıcı beynəlxalq təşkilatlar bizim mövqeyimizi dəstəkləyən qərar və qətnamələr qəbul etmişlər. Mən bu barədə dəfələrlə müharibədən əvvəl öz fikirlərimi bildirirdim və vətəndaşlara bu fikri çatdırmağa çalışırdım ki, bu münaqişənin həlli üçün əsas amillərdən biridir. Çünki biz sübut etməliydik ki, beynəlxalq hüquq bizim tərəfimizdədir. Biz sübut etməliydik ki, Dağlı Qarabağ əzəli Azərbaycan torpağıdır. Nə üçün sübut etməliydik? Çünki Ermənistan, onun xaricdəki havadarları, erməni lobbisi vəziyyətlə bağlı tam təhrif edilmiş mənzərə ortaya qoyurdular. Və əfsuslar olsun ki, erməni pərəz qüvvələr, Ermənistanın xaricdəki havadarları bu saxta reallığı gerçəyə çevirməyə çalışırdılar. Bizim isə imkanlarımız çox məhdud idi. Ona görə beynəlxalq müstəvidə real həqiqətləri dünya ictimaiyyətinə çatdırmaq, mötəbər beynəlxalq təşkilatların qərarlarını qəbul etdirmək bizim üçün başlıca vəzifə idi. Və belə də oldu, aparıcı beynəlxalq təşkilatlar, BMT, Qoşulmama Hərəkatı, İslam Əməkdaşlıq Təşkilatı, hətta daima bizə qarşı ədalətsiz mövqe sərgiləyən Avropa Parlamenti, Avropa Şurası məcbur olub həqiqəti əks etdirən, bizim maraqlarımıza cavab verən qərar qətnamələr qəbul etmişlər. Bu məsələnin beynəlxalq tərəfi eyni zamanda biz iki tərəfli formatda öz əlaqələrimizi gücləndirməliydik. Və son illər ərzində, baxın görün, nə qədər bizim dostlarımızın sayı artıb. Bugün Azərbaycanla daha yaxın əlaqələr qurmaq istəyən ölkələrin sayı durmadan artır. Və ikinci Qarabağ müharibəsi onu bir də göstərdi. Ermənistan demək olar ki, tamamilə təcrid edilmiş vəziyyətdə idi. Bəzi erməni pərəst xarici dairələrin çıxışlarını, bəyanatlarını mən indi kənara qoyuram. Amma bütövlükdə dünyada bu müharibə ilə bağlı tam konkret və həqiqəti əks etdirən artıq təsəvvür var idi bizim yorulmaz fəaliyyətimiz nəticəsində. O cümlədən iki tərəfli formatda bir çox ölkələrlə qurduğumuz bərabər hüquqlu və qarşılıqlı maraqlar üzərində qurulmuş münasibətlər bizim gücümüzü artırırdı və müharibənin ilk saatlarından bizə öz dəstəyini göstərən qardaş ölkələr, Türkiyə başda olmaqla, Pakistan və Əfqanistan, eyni zamanda İslam Əməkdaşlıq Təşkilatı, eyni zamanda Qoşulmama Hərəkatı və digər ölkələr bu dəstək əyani şəkildə onu göstərir ki, bizim nə qədər güclü beynəlxalq dəstəyimiz vardır. Ermənistanı kim dəstəklədi, onu biz yaxşı bilirik və o ölkələrin adlarını çəkmək bugünkü mərasimdə yersizdir. Ancaq o bəyanatlar nəyi dəyişdi? Heç nəyi. Çünki biz ortalığa beynəlxalq hüquq qoymuşuq, ədalət qoymuşuq, güc qoymuşuq. Və mən dəfələrlə deyirdim ki, beynəlxalq hüquq normaları işləmir. Dəfələrlə deyirdim ki, böyük dövlətlər onlara sərf edən
qərarları icra edirlər, sərf etməyən qərarları icra etmirlər. Əks təqdirdə BMT Təhlükəsizlik Şurası tərəfindən qəbul edilmiş və erməni silahlı qüvvələrinin torpaqlarımızdan dərhal çıxarılmasını tələb edən qətnamələr 30 il ərzində kağız üzərində qalmazdı. Biz gördük ki, beynəlxalq hüquq normaları elə bilir ki, kiçik ölkələr, orta səviyyəli, gücü o qədər olmayan ölkələr üçün yazılıb. Böyük ölkələr buna məhəl qoymaya bilər və heç bir icra mexanizmi yoxdur. Əlbəttə ki, güc amili ön planı çıxmışdır və müharibədən artıq bir neçə il qabaq mən bunu açıq öz çıxışlarımda deyirdim. Biz güc toplamalıyıq və güc hesabına bu məsələ öz həllini tapacaq. Bununla paralel olaraq biz iqtisadi güc toplamalıydıq və bizim hazırlıq işlərimizdə bu amil, deyə bilərəm ki, aparıcı rol oynamışdır. Çünki açıq-aydın dərk edirdik ki, iqtisadi müstəqillik olmasa, biz istədiyimizə nail ola bilmərik. Çünki biz 90-cı illərin əvvəllərini yaxşı xatırlayırıq. Bizim vəsaitimiz yox idi, xəzinə boş idi, inflyasiya 1000% səviyyəsində idi, kütləvi işsizlik və səfalət hökm sürürdü. Və biz iqtisadi cəhətdən asılı vəziyyətdə idik. Ona görə iqtisadi müstəqillik əldə etmək mənim üçün prezident kimi başlıca vəzifələrdən biri idi və biz bunu artıq neçə ildir ki, təmin etmişik. Bugün heç kimdən asılı deyilik. Bugün iqtisadi göstəricilərə görə Azərbaycan dünyada aparıcı yerlərdədir. Təkcə onu deməyə kifayətdir ki, bugün inkişaf etmiş ölkələrdə xarici borc o ölkələrin ümumi daxili məhsulundan daha çoxdur. Amma Azərbaycanda xarici borc ümumi daxili məhsulunun 20%-ni təşkil etmir. Və ondan əlavə bizim valyuta ehtiyatlarımız xarici borcumuzu 6 dəfə üstələyir. Ona görə iqtisadi müstəqillik əldə etmək özü də çətin geosiyasi vəziyyətdə və o qədər də böyük resursumuz, maliyyə resursumuz olmayan dövrdə böyük siyasi məharət və uzaqgörənlik tələb edirdi. Və biz buna nail olduq və bugün Azərbaycan neçə ildir ki, heç kimdən asılı deyil. Əksinə, Azərbaycan özü köməkliyi göstərir. Azərbaycan donor ölkədir. Pandemiya dövründə 30-dan çox ölkəyə köməklik göstərib. Və bu ölkələr bizim dost ölkələrimizdir. Onlar da öz növbəsində bizi dəstəkləyirlər. Onu da bildirməliyəm ki, müharibə dövründə bəzi ölkələr BMT Təhlükəsizlik Şurasının üzvləri bizim əleyhimizə BMT Təhlükəsizlik Şurasında bəzi təşəbbüslər irəli sürmüşdür. Və o təşəbbüslərin çox mənfi fəsadları ola bilərdi. Bu, bir də Azərbaycana qarşı ədalətsizliyin növbəti təzahürüydü. Çünki biz öz torpağımızda vuruşurduq, öz ərazi bütövlümüzü bərpa edirdik. Bizim işimiz haqq işiydi. Buna baxmayaraq, erməni pərəst dairələr və ölkələr bizə qarşı tamamilə reallığı əks etdirməyən qətnamə qəbul etdirməyə çalışırdılar. Kim bizi müdafiə etdi? BMT Təhlükəsizlik Şurasında təmsil olunan qoşulmama hərəkatına üzv ölkələr. Onlar bizi müdafiə etdi və onlara biz minnətdarıq. Və məhz onların səyi nəticəsində anti-Azərbaycan bəyanat qəbul edilmədi. Yəni, nəyin hesabına biz buna nail olmuşuq? Əlbəttə ki, diplomatiya, siyasi əlaqələr və iqtisadi imkanlar. Biz son illər ərzində o qədər ölkəyə köməklik göstərmişik və bu köməkliyi davam etdiririk. Və əlbəttə ki, bu ölkələrin yaddaşında daima qalacaq və bizə lazım olan anda biz bu dəstəyi görmüşük və bu bizə köməklik göstərdi. Ona görə beynəlxalq müstəvidə hazırlıqla bərabər iqtisadi sahədə də hazırlıq gedirdi. Təbii ki,
hərbi sahədə hazırlıq gedirdi və burada da çox şahəli hazırlıq gedirdi. Ordumuzun silah sursatla təchiz edilməsi və buna biz nail olduq və 2-ci Qarabağ müharibəsi bütün dünyaya bizim imkanlarımızı göstərdi. Hətta bugün mənə verilən məlumata görə bəzi aparıcı qərb mətbu orqanlarında, analitik dərgilərdə belə bir fikir ortalığa atılırdı. Hətta dünyanın aparıcı ölkəsi bizim qarşımızda olsaydı, onların da bizim qabağımızda heç bir şansı olmayacaqdı. Yəni, bu onu göstərir ki, bugün Azərbaycan ordusu dünya miqyasında güclü ordular sırasındadır. Və mən bunu dəfələrlə deyirdim. Hərbçilərlə görüşlər əsnasında, digər tədbirlərlə deyirdim ki, bugün biz elə bir güclü ordu yaratmışıq ki, istənilən vəzifəni icra edə bilərik. Ona görə müasir texnika ilə ordumuzun təchizatı, müntəzəm olaraq keçirilmiş təlimlər, ordumuzun döyüş potensialının gücləndirilməsi, hərbi sənayenin yaradılması və idxaldan müəyyən dərəcədə asıllığın azaldılması, bütün bunlar məqsədyönlü şəkildə apardığımız siyasətin tərkib hissəsiydi. Bütün başqa sahələrdə hazırlıq gedirdi. Bizim texniki imkanlarımız böyük dərəcədə artmışdır. Və 2-ci Qarabağ müharibəsində biz bir daha nümayiş etdirdik bunu. Nümayiş etdirdik ki, istənilən məsələ öz həllini tapa bilər. Biz bizdə olan, mövcud olan texnikanı səfərbər etmişik və bugün post-müharibə dövründə bu imkanlardan istifadə edirik. Biz indi böyük quruculuq işlərinə start vermişik. Baxın, müharibədən cəmi 7 ay keçir. Nə qədər böyük işlər görmüşük. Və əgər bizdə bu hazırlıq olmasaydı, biz bunu edə bilməzdik. İndi nə qədər vəsaitin olursa olsun, əgər səndə texniki imkan yoxdursa, kadr potensialı yoxdursa, infrastruktur layihələri vaxtında icra edilməyibsə, bunların 1%-ini biz edə bilməzdik. Amma bugün misli görünməmiş bərpa işləri aparılır. Nəyin hesabına? Məhz hazırlıq hesabına. Ona görə biz güclü dövlət yaratmışıq. Və mən dəfələrlə son illərdə demişdim və bax, həyat mənim sözümü təsdiqlədi ki, bugünkü Azərbaycan bütün tarix boyunca ən qüdrətli Azərbaycandır və heç vaxt çox əsrlik tarixində indiki qədər Azərbaycan güclü olmamışdır. Bizim hazırlıq işlərinin aparılmasında əsas amil xalq iqtidar birliyi olmuşdur. Çünki bizim siyasətimiz xalq tərəfindən dəstəklənir. Bizim siyasətimizə böyük inam var və müharibə və onun nəticələri bir də Azərbaycan xalqını əmin etdi ki, Azərbaycan xalqı bu inamı əsaslı şəkildə bizə bəxş etmişdir. Çünki nəyi demişiksə, onu da eləmişik. Nə vaxt, necə, nəyi etmək lazımdır, biz bilirik deyəndə məhz bunu nəzərdə tuturduq. Biz Ermənistana şans vermişdik və danışıqlarda iştirakımız, mən bunu əvvəllərlə demişəm, bizim ən böyük güzəştimiz ola bilərdi. Ərazi bütövlü məsələlərində hər hansı bir güzəştən söhbət gedə bilməzdi və bu mövqe bəllidir. Mən bunu dəfələrlə Azərbaycan xalqına çatdırmışdım ki, Azərbaycanın ərazi bütövlü danışıqlar mövzusu deyil və heç vaxt olmayacaq. Dağlı Qarabağ Azərbaycan torpağıdır və biz ərazi bütövlüyümüzü tam bərpa etməliyik. Və bu mövqe xalq tərəfindən dəstəklənirdi. Çünki bunun başqa variantı ola bilməzdi. Danışıqlarda iştirakımız Ermənistana şans verirdi ki, qan tökülmədən bu məsələ öz həllini tapsın. Ancaq Ermənistan yəqin ki, bunu başqa cürə yozurdu. Bəlkə də hesab edirdi ki, biz tərəddüd edirik, bəlkə də hesab edirdi ki, biz öz ərazi bütövlüyümüzü bərpa
etməyəcək. Bəlkə də hesab edirdi ki, biz bu vəziyyətlə barışa bilərik. Halbuki mən dəfələrlə demişdim ki, biz heç vaxt bu vəziyyətlə barışmayacaq. Nəyin baxasına olursa olsun, öz ərazi bütövlüyümüzü bərpa edəcək. Və Ermənistanın danışıqlar prosesində sərgilədiyi riyakar mövqe, deyə bilərəm ki, vasitəçiləri də artıq bezdirmişdir. Çünki Ermənistan və onun rəhbərliyi beynəlxalq vasitəçiləri də aldatmağa çalışırdı. Və elə şərtlər qoyurdu ki, bəri başdan hər kəs bilirdi ki, bu şərtlər qəbul edilməzdir. Mən demişdim ki, heç vaxt biz imkan verə bilmərik ki, bizim tarixi torpağımızda ikinci erməni dövləti yaradılsın. Birinci erməni dövləti bizim tarixi torpağımızda yaradılıb. Bunu indi bütün dünya bilir, tarixçilər bilir. Deyirdim ki, əgər kimsə ermənilər üçün ikinci dövlət yaratmaq istəyirsə, öz ərazisində yaratsın bunu, Azərbaycan ərazisində yox. Və bu mövqe tarixi ədalətə əsaslanırdı və biz bunu bəyan edirdik və Ermənistana şans verirdik. Ancaq onlar bu şansdan istifadə etmədilər. 2016-cı ilin aprel döyüşləri onlara vurulan ciddi zərbə idi. Düzdür, ondan sonra onlar bəyan etməyə çalışırdılar ki, güya onlar aprel döyüşlərində qalib gəldilər. Mən isə o vaxt sual verirdim, necə ola bilər ki, biz onların qazdıqları səngərlərdə oturmuşuq, biz onların tutduqları yüksəkliləri ələ keçirmişik. Necə ola bilər ki, onlar qalib gəldilər? Yəni, növbəti yalanın təzahürüydü. Eyni zamanda aprel döyüşlərindən sonra Ermənistanın müdafiə naziri biabırcasına vəzifəsindən qovuldu. Bir çox generallar vəzifələrindən qovuldular. Əgər onlar qalib gəlmişdilərsə, nə üçün bu insanlar öz vəzifələrindən qovulmuşdular? Biz aprel döyüşlərindən sonra böyük qayıdışın ilk təzahürü olan Cocuq Mərcanlı kəndini bərpa etdik. Və Cocuq Mərcanlı kəndində Şuşa məcidinin bənzərini inşa edərkən və onu açarkən mən deyirdim ki, gün gələcək biz Şuşada və bu Gövhər ağa məcidini bərpa edəcək. Aprel döyüşləri Ermənistana dərs olmadı. Ondan iki il sonra Naxçıvan əməliyyatı, o əməliyyat nəticəsində böyük ərazini biz götürmüşdük və bir də gücümüzü, peşəkarlığımızı göstərmişdik. O da dərs olmadı. Nəhayət, ikinci Qarabağ müharibəsi elə dərs oldu ki, əbədi bu dərsi onlar yadda saxlayacaqlar. İkinci Qarabağ müharibəsi bizim şanlı tariximizdir. Bu tarix Azərbaycan xalqının ürəyində əbədi yaşayacaq. Bu, ədalətin təntənəsi idi. Bu, qürurun təntənəsi idi. Milli ləyaqətin təntənəsi idi. Azərbaycan xalqının əyilməz ruhunun təntənəsi idi. Biz bütün gücləri səfərbər edib bu müharibədə qələbə qazanıb düşməni torpaqlarımızdan qovduq və düşməni elə rəzil vəziyyətə qoyduq ki, onlar bizim qabağımızda diz çökdülər, ağ bayrağı qaldırdılar və məcbur olub kapitulyasiya aktına imza atdılar. Halbuki, müharibə dövründə mən dəfələrlə öz çıxışlarımda və müsahibələrimdə deyirdim ki, biz dayanmağa hazırıq. Mən prezident kimi bəyan edirəm. Ermənistan rəhbəri şəxsən bizə tarix versin. Nə vaxt bizim torpaqlarımızdan erməni hərbi birləşmələri çıxır, o tarixi bizə versin və biz müharibəni dayandırırıq. Ancaq Ermənistan tərəfi yenə də bu şansı itirdi. Müharibə nəticəsində Ermənistan ordusu məhv edilib. Mən bu rəqəmləri səsləndirmişdim, siz yaxşı bilirsiniz. Siz
Ermənistan ordusunu məhv etmişsiniz. Ermənistan ordusu yoxdur. 336 tank məhv edilib ya da ki qənimət kimi götürülüb. 8 S-300 qurğusu məhv edilib. Onların hava hücumuna qarşı digər qurğuları məhv edilib. Artilleriya qurğuları. Yəni Ermənistan ordusu yoxdur. Müharibə dövründə artıq bu da sir deyil. Ermənistana vasitəçilər xəbər göndərmişlər ki, dayanmaq lazımdır. Tarix verin Azərbaycana. Ancaq bundan da onlar imtina elədilər. Biz Şuşanı işğalçılardan azad edəndən sonra məcbur olub noyabrın 9-undan 10-una keçən gecə kapitulyasiya aktına imza attı. Biz güclü iradə göstərdik, cəsarət göstərdik, milli ruh nümayiş etdirdik və istədiyimizə nail olduq. İkinci Qarabağ müharibəsi şanlı tarix kimi, şanlı qələbə kimi bir də demək istəyirəm ki, əbədi Azərbaycan tarixinə qızıl hərflərlə yazılıb. Azərbaycan bundan sonra müzəffər ölkə kimi yaşayacaq. Ermənistan bundan sonra məğlub edilmiş ölkə kimi yaşayacaq. Deyə bilərəm ki, ikinci Qarabağ müharibəsi qaçılmaz idi. Bunu hər kəs bilirdi. Azərbaycan ictimaiyyəti də bilirdi. Beynəlxalq vasitəçilər də bilirdi. Biz də bilirdik. Sadəcə olaraq ümidlər var idi ki, Ermənistan rəhbərliyində heç olmasa özünü qoruma instinkti özünü bürüzə versin və onlar öz xoşu ilə bizim torpaqlarımızdan çıxsınlar. Əgər bu olsaydı, müharibəyə ehtiyac qalmazdı. Biz müharibə istəmirdik və bugün də istəmirik. Və hesab edirəm ki, müharibə riskini sıfıra endirmək üçün bölgəmizdə, Cənubi Qafqazda müxtəlif təşəbbüslər irəli sürülməlidir. Biz buna hazırıq. Bizə müharibə lazım deyil. Biz istədiyimizə nail olmuşuq və bizim üçün indi yeni dövr, quruculuq dövrü, torpaqlarımızın bərpası dövrü başlamışdır. Ancaq bu Ermənistan üçün dərs olmalıdır. Çünki onlar başa düşməlidirlər nəhayət ki, bu bizə qarşı olan düşmənçilik onlara çox baxa-başa gəldi. Nəyi onlar əldə etdilər? Heç nəyi. Baxın, görün, 30 il ərzində müstəqil dövlət qura bilmədilər. Bugün Ermənistan müstəqil dövlət sayıla bilməz. Bunun harası müstəqildir? Əgər xarici dairələrdən tam asılıdır. Xarici hərbi yardımdan tam asılıdır. Xaricdən gələn siyasi sifarişlərdən tam asılıdır. Nəyə görə müstəqil ölkə qura bilmədilər? 30 il bunların vaxtı var idi, işğala görə. Bu işğal onları bugünə saldı. Bu düşmənçilik, Azərbaycan xalqına nifrət onları bugünə saldı. Və ədalət özünü göstərdi. Bəzən hər birimiz müxtəlif situasiyalarda fikirləşirik ki, ədalət yoxdur, niyə ədalət bərqərar olunmur? Sadəcə olaraq dözümlü olmaq lazımdır. Düzgün vaxtı gözləmək lazımdır. Və məqsədə çatmaq üçün hər gün çalışmaq lazımdır. Hər gün biz bu günü yaxınlaşdırırıq. Hər gün Qarabağ məsələsi mənim prezident kimi gündəliyimdə birinci məsələ idi. Hər gün və hər gün fikirləşirdim ki, bu qələbəni əldə etmək üçün, torpaqlarımızı azad etmək üçün əlavə nə etmək lazımdır? Əlavə nə etmək lazımdır? Və biz bunu nümayiş etdirdik. İndi Ermənistandan asılıdır. Onların davranışı necə olacaq və regional məsələlərə onların yanaşması necə olacaq? Hər halda biz Ermənistansız da bölgədə istədiyimizə nail ola bilmişik. Bütün kommunikasiyaları çəkmişik.
enerji xəttlərimizi çəkmişik, dəmir yolları, bütün nəqliyyat layihələrini bizim digər qonşularımızla bütün layihələri icra etmişik. Ona görə Ermənistan əgər bu prosesə qoşulmaq istəyirsə, hələ xahiş eləməlidir öz qonşularından. Və bilməlidir ki, biz heç nəyi unutmamışıq. Biz bunu unuda bilmərik. Şəhidlərimizi biz unuda bilmərik. Xocalı qurbanlarını unuda bilmərik. Dağılmış şəhərlərimizi unuda bilmərik. Dağılmış qəbirləri, təhkir edilmiş məscidləri necə biz unuda bilərik? Heç var biz unutmamalıyıq. Və Azərbaycan xalqı bunu daima öz yaddaşında saxlamalıdır. Ermənistan rəhbərliyi və erməni siyasi və ictimai və dini xadimlər öz ideologiyasını, öz siyasətini əsassız iddialar üzərində qurmuşlar. Bugün 2-ci Qarabağ müharibəsindən sonra onlar artıq düşmənçiliyi artıq ölkə daxilində bir-birinə qarşı istiqamətləndirirlər. Baxın, görün, Ermənistan informasiya məkanında nə qədər çirkin proseslər gedir, nə qədər bir-birini təhkir edirlər, hədəliyirlər. Nəyə görə? Çünki onlar əsrlər boyu gənc nəsli düşmənçilik əsasında böyütmüşlər. Bu düşmənçilik, nifrət toxumları səpmişlər və bu, bunların bax, iflasına gətirib çıxardı. Ona görə biz heç nəyi unutmayacağıq. Ancaq biz artıq birinci və ikinci Qarabağ müharibələrinin şəhidlərinin qanını aldıq və qisasımızı döyüş meydanında aldıq. Ancaq bununla bərabər Ermənistan dərk etməlidir ki, bundan sonra da Azərbaycan güclənəcək və bu şübhəsizdir. O cümlədən bizim hərbi gücümüz artacaq, artıq müvafiq göstərişlər verildi müharibədən sonra, yeni kontraktlar imzalandı, yeni silahların, texnikanın, müasir texnologiyalar əsasında texnikanın alınması prosesi başlamışdır. Silahlı qüvvələrimizin struktur islahatları təsdiqləndi. Deyə bilərəm ki, silahlı qüvvələrimizin, ordumuzun say tərkibi artırılacaq və biz 2-ci Qarabağ müharibəsinin nəticələrini və gedişatını düzgün təhlil apararaq, əlbəttə ki, öz hərbi gücümüzü artıracaq. Ermənistanın isə nəinki hərbi gücünü, nəinki o dağılmış, məhv edilmiş ordusunu bərpa etmək imkanı olmayacaq. Heç iqtisadi fəallığı bərpa etmək imkanları çox məhduddur. Əgər onlar yenə də bizə qarşı bax, düşmənçilik siyasətindən əl çəkməsələr. Ona görə biz güclənəcəyik. Ermənistanın inkişafı üçün də yeganə yol var. Öz qonşuları ilə normal münasibətlər qurmaq, ərazi iddialardan əl çəkmək, Dağlı Qarabağ sözünü ümumiyyətlə işlətməmək, çünki Dağlı Qarabağ adlı ərazi vahidi yoxdur, Dağlı Qarabağ münaqişəsi anlayışı yoxdur və mən bunu dəfələrlə demişəm və bir də demək istəyirəm ki, Dağlı Qarabağ münaqişəsi həll olunub. Ermənistan da bunu belə qəbul etməlidir. Və bizimlə sərhədlərin müəyyən edilməsi istiqamətində iş aparmalıdır. Delimitasiya üzrə işçi qrup yaradılmalıdır. Sülh müqaviləsinə hazırlıq işləri getməlidir. Biz bunu bəyan edirik. Biz qalib ölkəyik. Ermənistanı məhv etmişik. Öyə də siz yaxşı bilirsiniz hansı çətin şərait əsasında. 30 il onlar istehkamlar qurmuşlar. 6 müdafiə xətti qurmuşlar. O bölgənin təbii reliefi onlar üçün əlverişli idi. Biz qəhrəman övladlarımızın canı qanı bahasına, qəhrəmanlığı bahasına bu torpaqları azad etmişik.
Ölüme gedirdi bizim gənclərimiz, əskərlərimiz, zabitlərimiz. Öldü var, döndü yoxdur. Herkes bunu deyirdi. Ve böyle çetin şəraitdə biz qələbə kazanmışıq. Buna göre Ermənistan tam dərk eləməlidir ki, biz istənilən hərbi vəzifəni icra edə bilərik və heç kim bizi dayandıra bilməz. Onlar bilməlidir ki, dəmir yumruq yerindədir. Əziz hərbiçilər, bu gözəl bayram günündə sizinlə görüşmək mənim üçün çox xoşdur. Silahlı qüvvələr gününü biz müzəffər ordu kimi, qəhrəman xalq kimi qeyd edirik. Eşq olsun Azərbaycan ordusuna, Qarabağ Azərbaycandır.